Mənim əlbəttə ki, əsas işim Qarabağ məsələsinin həlli idi və sentyabr ayından başlayaraq gedən müharibəyə Ali Baş Komandan kimi rəhbərlik etməyim idi və bu gün də mənim fəaliyyətimdə Qarabağ bölgəsinin bərpası xüsusi yer tutur və bu təsadüfi deyil, bu təbiidir. Ancaq eyni zamanda həmişəki ənənəvi iş fəaliyyətimə də mən həmişə diqqət yetirmişəm və Sumqayıta gəlməyim onu bir də göstərir. Müharibə başa çatdı. Müharibədə müzəffər ordumuz qələbə çaldı, düşməni məğlub etdi. Azad edilmiş torpaqları bərpa etmək üçün əlimizdən gələni edəcəyik. Hər gün mənim işimin əsas hissəsi buna həsr olunur. Ancaq digər ərazilərin inkişafı da heç vaxt yadımdan çıxmayacaq. Azərbaycan xalqı əmin ola bilər. Əminəm ki, bu ili də biz uğurla başa vuracağıq, daha güclü Azərbaycan vuracağıq.